qəhrəmanlıqdır. Allah hüzretimizin canını sağ eləsin, Amin, amin, amin. o dağılmış, dağıdılmış ermənilərin dağıtdığı, düşmən haftalarından çıxmış dağıntılara baxırıq və insana qürur verən bayrağımız hər qalxınında dalğalanan yerlərə baxırıq. Sizə sağlıqlı canına Cəbrayılın hər anının, hər günün o işıqlanmasının şahidi olmağı arzu edirik. Çok sağ olun. Minnətdarıq. Ölkənin siyasi partiya liderləri gəlibdilər. Bu layihələrin rəhbəri, cənab prezident gibi hamı toplanıb bura. Ölkədə gedən quruculuq abadlıq işləri öz gözləri ilə görürlər, sizin yaşayışınızı görürlər, dağılmış evləri görürlər, minalanmış və təmizlənməmiş əraziləri görürlər. Biraz öncə Oradiz ərazisində bir mina partlayışının ərazidə bir şahidi də oldular, iştirakçısı oldular. Fantastik işlər görürüz. Sizə də uğurlar, can sağ olun. Çok sağ olun. Size hoş geldiniz. Sağ olun. Dikkat ayırdığınıza göre. Prezidentimizin buradaki nümayəndələrindən də, Nicat müəllimin digərlərindən də çox razıyıq. Sağ olun. Hər şey öz qaydasındadır. Tək salamatçılıq olsun. Yavaş-yavaş düzələcək. Allah köməyiniz olsun. Yenə xoş gəldiniz. Sağ olun. Şükür Allah'a ki geldik. Öz doğma elimize, obamıza. Şəhidlərimizə Allah rəhmət eləsin. Onlar burada qan töküblər. Biz burada mütləq gəlib hamımız yaşamalıyıq. Ona bizim borcumuz gəlib burada yaşamaq. Allah qazilərimizə də can sağlığı versin. Amin. Ali Başkan komandanımızı qorusun. Amin. Amin. Şükür Allah'a yaxşı şəraitlər yaradırlar. Mən yoldaşlara da deyirəm ki, biz 32 il bundan əvvəl yalvarırdıq ki, ay Allah, gedək elə orada bir palatkada yaşayaq. Qazma bir yer qazaq, orada yaşayaq, amma öz torpaqlarımızda yaşayaq. Şükür Allah'a ki, o günlər qismət oldu. İndi bu cür şəraitlər yaranıbdı burada. Yaşayırıq. Çox yaxşı, çox belə təqdirə layiq işlər gedir, görülür. İnşallah da her şeyde yaxşı olacak. İnşallah. Gedişat onu gösterir. Sizlere de uğurlar olsun. Çok sağ olun. Sizlerden icazə verirsiniz. Buyurun. Gəlin. Baylar, yaxşı baxın.